Ələt-Astara avtomobil yolunda qəza baş verib. RTV-nin cənub bürosunun məlumatına görə hadisə yolun 105-ci kilometrliyində Şorsul istiqamətində qeydə alınıb. Belə ki, Nissan markalı minik avtomobili maneəyə çırpılıb. Hadisə yerində Cəlilabad rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım avtomobilləri cəlb olunub. Yaralılar xəstəxanaya çatdırılıb. Hadisə nəticəsində 1998-ci il təvəllüdlü Etibar Əliyev, 2016-cı il təvəllüdlü Sadiq Əsgərli, 2008-ci il təvəllüdlü Yusif Ağayev, 1983-cü il təvəllüdlü Mətanət Əsgərova xəsarət alıb. Faktla bağlı araşdırma aparılır.